Ora baxım da şimdi sana. Valideynlərimin çox vaxt yəni üzünü qara çıxarmışam. Anakonda zat kinonda görmüşəm bəlkə. Veran oğlu məsələn universitetə girmədi. Sevincdən ağlamışdım. Birinci papamı qucaqladım, sonra mamanı. Olduğum yerdə qalmadı, hərəkət eləsəm nəsə eləyərlər axı. Oradan baxışırıq da əsas odur bir-birimizə. Əskərli Canmirzə Rövşənoğlu, 20 yaşım var, Bakı Dövlət Universitetində 4-cü kurs tələbəsiyəm, qəhvə göz rəngim var, 1.78 boyum, 60 kg çəkim, qəhvəyə də saç rəngim var. Yeməklərlə aram yaxşıdır, amma özüm hazırladığım yeməkləri, yeməyi daha çox sevirəm. Xoşlamadığım ümumiyyətlə soğan olan bütün yeməklərə qarşı yəni heç birini yemmirəm. Hətta az qalmışam, amma soğan olan yeməyi yemmirəm. Çünki uşaqlıqdan belə deyim də soğanı qurd düz deyə indi Allah acılı gedə bilər amma yəni soğanı qurda oxşadıram deyə. Yəni onu görəndə iyrənirəm hətta. Ona görə soğan olan heç bir yeməyi sevmirəm. Deməli mənim sevindiyim hadisə hardasa 2020-də 3 il bundan qabaq yaşanmışdı. Mən deməli 3 il qabaq 17 yaşım var idi. 17 yaşına qədər çox nadinc bir uşaq olmuşam. Yəni hər dəfəsində valideynlərimin belə deyim də üzünü çox da yəni açığa çıxarmamışam da. Çox vaxt yəni üzünü qara çıxarmışam. O vaxtı universitetə hazırlaşırdım mən. Universitetə heç hazırlaşmaq qərarım yox idi. Sadəcə bizdə qohumlardan universitetə girənlər oldu deyə və valideynim də mənə dedi ki, əgər sən girməsən universitetə, yaxşı bal yığmasan, sən onların əlinə kozur vermiş olacaqsan ki, onlar bunu sabah deyəcəklər ki, məsəl üçün, anamın adı Veradır, Veranın oğlu məsəl üçün universitetə girmədi. Özvə görə istəməsən belə, mənə görə o universitetə daxil ol. Heç nə, hazırlaşdım, bir il, yəni internet, telefon, hər şeyi atdım qırağa, ikinci qrupa hazırlaşırdım. 454 bal yığdım imtihanda 2017-ci ildə. 3 dənə pulsuz yerə, belə deyim də, balım çatırdı. Saat 3-də, 4-də zəng gəldi ki, bəs cavablar çıxıb, gir, bax gör, hara qəbul olmuşsan. Girdim, hələ yazdım, kodumu yazdım, orada da gəldi, bir dənə kod gəldi, onu da yazdım. Orada bəs çıxdı ki, Bakı Dövlət Universitetinin coğrafiya fakültəsinin hidrometeorologiya ixtisası. Universitetə daxil olanda özümdən çox mamaya görə sevindim ki, bəlkə də bir ay, iki ay mama hər yerdə fəxrlə dedi ki, bəs mənim oğlum, nəsildə ən çox bal yığan özü mən oldum, 454 bal yığdım. Mama orada, necə deyim, fəxri məni çox sevindirdi. Yəni bu qədər. Həmin vaxt necə sevinmişdin? Sevincdən ağlamışdım. Birinci papamı qucaqladım, sonra mamanı. Nəyi yaşasan sən kədərlənərsən? Valideynlərimi itirsin, sevdiklərimi itirsin, yaxınlarımı itirsin. Sevdiyim adamın əgər ölüm xəbərini eşitmişəmsə, yəni gic olaram da, yəni dəli olaram, nə deyim bu, yəni yox, lap da sevirəm əksinə. Yəni, çöldə heyvanıza baxmıram ki, yəni quduzlar olar, sığallayıb eləyirəm. Heyvanlara qarşı şeyim yoxdur. Bir dənə heyvanlardan ilana, ilan bəlkə qorxusa bilər. İlan da o vaxt kino, anakonda zat kinonda görmüşəm bəlkə. O da ki, çıxmaz da mənim qabağım burada. Bir də ki, şeylərdən, bir də böcəklərdən. Olduğum yerdə qalamda hərəkət eləsəm nəsə eləyərlər axı. Hobi deməyə, yəni birinci, mən özüm YouTube-la məşğulam, yəni YouTube-da videolar çəkirəm, 32 min izləyicili bir kanalım var. Birinci başlayanda hobi kimi başlamışdım, yəni marağa, sadəcə o vaxtı özümə necə deyəmək, biraz göz qabağında olmaq istəyirdim o vaxt ki, bəs mən özü başlayan vaxt 2017-ci ildə bu işi görən sayılı 1-2 nəfər adam var idi ki, bu YouTube işini görürdülər. O vaxtdan hələ hobi kimi başlaya, bir də gördüm ki, mən bu işdən ucu gəlir əldə eləməyə başlayıram. Yəni, iş gördüyüzə, üstünə qoyduğuza gəlirim də artır yavaş-yavaş. Yəni, mən bu hobimi ucu işə çevirmişəm, amma bir vaxtda bu YouTube mənim hobim olmuşdu. Azərbaycanda bu vaxtdan ən xoşuma gələn film pərdə filmi olub. Başqa xarici filmi olub? Xarici, Netflix-dən La Casa de Papel. O
Ura! İkiden böcek gelmişti üstüme. Geldi üstüme, baktım. Azerbaycan'da böyle bir şey olmağı çok üstündü. Çünkü hal-hazırda yani çok üzde olmayan istedatlar var ki onları üze çıkarmak lazımdı. Halbuki bu dəqiqə üzde olan insanlar, insanlardan hemen insanlar daha istedatlıdır. Size doğrular arzu ederim.